Hazreti Peygamber buyurmuştu: size müminin niye bu adla adlandırılmasının sebebini deyim mi? Ona göre ona bu ad verilip ki, insanların canları ve malları onun zemaneti altındadır. Ərəb dilində mömin sözü ilə amanda, zəmanətdə olma mənasını verən əmn kəlməsi eyni kökdən törüyüb. Müsəlman isə əlindən və dilindən insanların zərər görmədiyi şəxsdir. Salam, xoş gördük sizə əziz tamaşaçılar. Haqqın dərgahı verilişinin bugünkü mövzusu İslam mədəniyyətində birgə yaşayış ənənəsinə həsr olunub. İslam dini gəldiyi dövrdən etibarən birgə yaşayış ənənəsinə əhəmiyyət vermiş, istər Qur'an-ı Kerimdə, istər Peyğəmbərimizin tətbiqatında birgə yaşayışı mümkün edən bir çox prinsiplər öz əksini tapmışdır. Bugün biz bu mövzuları, İslam dinində birgə yaşayışın yeri, İslam mədəniyyətində birgə yaşayışa verilən əhəmiyyəti tarix üzrə fəlsəfə doktoru, Bakı İslam Universitetinin müəllimi Abbas Qurbanovla müzakirə edəcəyik. Abbas müəllim, xoş gördük. Salam, Aqil müəllim. Abbas müəllim, birgə yaşayış mövzusu bilirsiniz ki, çox aktual mövzudur. Xüsusilə son dövrlərdə qloballaşmanın nəticəsində bu köçlər vasitəsilə müxtəlif xalqlar yer dəyişdirdi, müxtəlif köçlər baş verdi və bu köçlərin nəticəsində əvvəllər bir-biri ilə bir arada yaşamayan insanlar birlikdə yaşamağa başladılar. Və beləcə birgə yaşayış ənənəsi öz əhəmiyyətini yenidən ortaya çıxardı. Və mən istərdim ilk olaraq bununla başlayaq. İslam dinində birgə yaşayışa verilən əhəmiyyət nədən ibarətdir? Quran kontekstində və Peyğəmbərimizin tətbiqatı kontekstində. Allah-u Teala insanı ayətdə də buyurduğu kimi fərqli rənglərdə, fərqli dillərdə, fərqli qəbilələrdə, fərqli cinslərdə yaratmaqla buradakı məqsədi insanların bir-birləri ilə ünsiyyət qurub, bir-birləri ilə cəmiyyət içərisində mehriban şəkildə yaşaya bilmələridir. Yəni, bütün insanlar eyni tip olmuş olsaydı, eyni düşüncəyə, eyni fəlsəfəyə, ideologiyaya mənsub olsaydılar, həyatın mənası o qədər də mənalı olmazdı. Buradakı fərqliliklər insanlar arasında ünsiyyətin qurula bilməsidir. Məqsəd ondan ibarətdir. Və bugün sizin dediyiniz kimi, əgər siz dediniz, əgər insanlar köç baş verir, mən bunu biraz daha irəli götürüb, artıq bugün dünyamızda demək olar ki, sərhəd deyilən bir şey yoxdur. Yəni, dünya nə qədər böyük olmuş olmasına baxmayaraq, fizik, coğrafi olaraq. Amma eyni zamanda o qədər də balacadır. Ümumiyyətlə ki, bugün internet, sosial şəbəkələr, bunlar bütün insanları bir arada, çox qısa bir zamanda bir arada toplaya bilir. Qlobal kənd deyirik. Bəli, artıq qlobal bir kəndə çevrilmişdir. Türklərin ifadəsilə qocaman bir dünya. Bu mənada insanların bir yerdə, bir arada yaşaması, onların birgə yaşayış prinsipləri bugün ona görə bu qədər aktual bir mövzudur. İslam dini kontekstindən baxanda da, İslam dini ta başda dediyimiz kimi insanlara arasında fərq qoymadan onların birgə yaşayışını əmr etməkdədir. Və İslam dini elə bir dindir ki, o cahanşumul bir dindir, beynəlmiləl bir dindir. Və o, hər hansı bir sadəcə bir qövmə, bir millətə, hər hansı bir bölgədə yaşayan insanlara, dünyada yaşayan bütün var olub və var olacaq bütün insanlar üçün məqsədi ilə nazil olmuş, endirilmiş bir din. Və hətta Quran-ı Kerimdə Abbas müəllim, ey insanlar xitab bəli. Var. Yəni, müəyyən bir millətə xitab edir. Bəli, bəli, bəli. Ey insanlar. Seçilmiş hər hansı bir qrupa xitabən öz fikirlərini bildirmir Quran-ı Kerim, İslam dini. Bu mənada bütün insanlara nazil olduğuna görə, bütün insanlara göndərildiyinə görə və o insanların da bir-birləri ilə mehribancasına yaşamasını əmr etməkdədir. Yəni, bunu həm ayətlərdə, həm hədislərdə, həm İslam tarixində, Peyğəmbər s.ə.v-in həyatında hər zaman bunu açıq-aşkar görmək olar. Yəni, insanların tarixən fərqli düşüncələrə, fərqli ideologiyalara, fərqli elmi səviyyələrə, fərqli həyat tərzlərinə, məqsədlərinə malik ola bilərlər. Sadəcə, bunların hamısına hökm edən, onları formalaşdıran insanların daxilindəki mənim fikrimcə inanclarıdır. Yəni, insanın bu illada səmavi dinlər məsələsində deyildir. Yəni, insan nəyə inanır? Həyatdakı qayəsi, hədəfi nədir? O hədəf onun həm ideologiyasını, həm ətrafdakı insanlarla ünsiyyət mədəniyyətini, həm daxili dünyasını, həm də xarici dünyasını, eyni zamanda onların əməllərini formalaşdıracaq. Ətrafdakı cəmiyyətə, insanlara baxış tərzini formalaşdıracaq onun daxilindəki inancı. Əgər bu inanc safdırsa, doğrudursa, o insanı
her bütün insanlar tarafından sevilen bir insanla getirecek. Ama saf değilse, gerezlidirse, meksedlidirse o zaman onun emelleri de, düşünceleri de, ideolojisi de o gerezler, meksedler üzerinde kurulacak ki bu da birini sevip başka birisine ise nifret etmeye getirip çağıracaktır. Nifrət də ki dinimizdə qəbul olunmaz bir halda. Sırf Bəli. İnsanın millətinə görə, dininə görə, rənginə görə, sosial statusuna görə hər hansı bir xüsusiyyətinə görə qəbul olunmazdı. Və bu baxımdan dinimizdə ksenofobiya halında qəti şəkildə yəni, qəbul olunmaz. Bugün məncə ən böyük problem də ondan ibarətdir. Biz insanlar fərqli bir-birindən fərqli düşüncələrə sahib ola bilərlər, fərqli ideologiyalara sahib ola bilərlər. Səndən fərqli həyata da baxa bilərlər. Sən onun baxış tərzinə öz iradını bildirə bilərsən, sən onun baxış tərzinə fərqlənə bilərsən. Amma o belə düşünür deyə onunla düşmən olmaman lazımdır, ona nifrət etməmən lazımdır. Hətta Quran-ı Kerimdə bir ayədə Allahdan başqa tapınanlara söyməyin deyir. Bəli, bəli. Onlar da bilmədən Allaha söyərlər deyir. Yəni, mən düşündüm bu ayə haqqında ki, yəni Allah İslam dinində qadirdir, hər şeyə qadir bir varlıqdır. İnsanın Allah haqqındakı mənfi düşüncələrindən Allah nə itirər ki? Heç bir şey. Sadəcə bizə mədəniyyət öyrədir. Allahdan başqa tapınanlara, yəni bütpərəslə belə mənfi münasibət göstərməyin. Və hətta maraqlı ki, ayə iki mənaya gəlir ərəb dilində. Bəli. Allahdan başqa tapınanlara və Allahdan başqa tapındıqlarına. Yəni, hər iki mənada. Həm şəxsə, həm də onun inandığı. Bəli, İslam dininin gözündə bütpərəslik ən mənfi bir inanç sistemidir. Sadəcə olaraq və qəbul edilməzdir. Bütpərəstə belə və bütpərəstin hörmət etdiyi bütə belə söyməyin deyir. Bu bizə mədəniyyət öyrədir. Bir yaşayışın təməli də budur, mənə elə gəlir ki. Yəni, sizin qeyd etdiyiniz surə, Ənam surəsindədir ki, yəni, buradakı məqsəd sizin də qeyd bildirdiyiniz kimi, yəni, həm insanların inancları, yəni inandıqları şey nədirsə, ona bir də onların düşüncələr, yəni həm insanın özü, bir də onun özünü üçün ideol seçdiyi həm qüvvə ola bilər, həm Allahın özü ola bilər və ya da inandığı hər hansı bir inanc ola bilər. Yəni, buradakı məqsəd, yəni yenə dediyim kimi, insanların fərqli düşüncələrə, fərqli ideologiyalara sahib olmasına baxmayaraq, onlara hər bir düşüncəsinə hörmətlə yanaşmaq, xoş münasibət göstərmək, yəni o ki, təsir əks təsirə bərabərdir. Sən nifrətlə yanaşarsansa, onun düşüncəsinə və yaxud da onun şəxsinə, onun hörmət göstərdiyi hər hansı bir qüvvəyə və yaxud da ilaha və yaxud da Allaha, onlar da yəni sənin inandıqlarını təhqir edirlər. Buradakı Peyğəmbər s.ə.v-in məqsədi, yəni və də Allah Teala'nın burada bu ayətdəki məqsədi, yəni insanlar bir-birlərinin inancları ilə təhqir etməsinlər. Onlar ki, onlar da dönüb sənin inancılarını təhqir edəcəklər. Biz məsələn görürük ki, ara-ara bəzən dünyadakı bu ixtişaşları, insanlar arasındakı düşüncə fərqliliyi yəni gücləndirmək üçün, dərinləşdirmək üçün görürsünüz ki, bir dinin nümayəndələrini və onların peyğəmbərlərini təhqir edəcək karikaturalar məsələn, müqəddəs kitablarında məsələn təhqir edəcək hallar, hərəkətlər edirlər, karikaturalar hazırlayırlar və bu da istər-istəməz minlərlə, milyonlarla insanların nifrətinə səbəb olur, etirazına səbəb olur. Biraz əvvəl dediyim kimi, yəni sənin düşüncən fərqli ola bilər, amma o düşüncən başqa bir insanın düşüncəsini artıq təhqir edərsə, onun düşüncəsini alçaldarsa, onun düşüncəsi ilə lağa qoyarsa, artıq bu da o insanın sənə qarşı eyni adekvat addımlar atmasına səbəb olacaqdır ki, bu da cəmiyyətdə xaosun yaranmasına səbəb olacaqdır. Bugün dünyadakı ən böyük bildiyim qədərilə, düşündüyüm qədərilə ixtişaşların da səbəbində, kökündə bu dayanmaqdadır. Ona görə bilgə yaşayış, tolerantlıq mövzuları bugün dünyada aktualdır. Həzrət Əlinin Malikül Əşdəri Misirə vali təyin etdiyi zaman ona etdiyi tövsiyələrdən biri belə olmuşdu. Xalqla mərhəmətlə rəftar etməyi özünə adət elə. Onları sevməyi, onlara lütf etməyi xasiyyətə çevir. Onların yeməklərini, içməklərini qənimət bilən yırtıcı kimi olma. Çünki insanlar iki qismdir. Bir qismi sənin din qardaşın, o biri qismi yaradılış yoldaşındır. Onların ayağı sürüşə bilər, xəta edərlər. Bilərəkdən ya da səhvən əllərindən bəzi şeylər çıxa bilər. Öz əməllərini, Allahın bağışlanmasını necə arzu edib istəyirsənsə, sən də onları bağışla, xətalarından keç.
Mən bilirəm ki, siz İslam tarixçisiniz. Bəli. Və İslam tarixində də bununla əlaqəli başda Peyğəmbərimizin nümunəsində olmaqla bir çox nümunələrə rast gəlirik. Peyğəmbərimiz Məkkədən Mədiniyə hicrət edəndə bilirsiniz ki, Mədinədə elə bir cəmiyyət mövcud idi ki, bunlar bu cəmiyyətdə müsəlman da var idi, bütpərəst tərəf də var idi, yahudilər yaşayırdı, az sayda da olsa xristiyanlar belə var idi. Və belə bir cəmiyyəti Peyğəmbərimiz idarə elədi, insanların inancılarına toxunmadı, onları hörmətlə yanaşdı və beləcə birgə yaşayış mümkün hala gəldi. Və hətta hədis kitablarında keçən bir rəvayəti mən xatırlayıram. Bir gün Peyğəmbərimiz öz sahabələri ilə oturarkən bir cənazə önlərindən keçdi. Bu cənazə müsəlman olmayan bir şəxsə aid bir cənazə idi. Peyğəmbərimiz hörmət əlaməti olaraq ayağa qalxdı. Və insanlar dedi ki, ey Allahın Rəsulu, axı bu müsəlman cənazəsi deyil. Və Peyğəmbərimizin cavabı çox mənalı bir cavabdır. Dedi ki, insan deyilmi? Yəni, insan olmaq özü bir hörmətə layiq olmaqdır. Həzrət Əlinin məşhur Malik Əşləri olan məktubunda söylədiyi söz ki, insanlar iki növdür, ya sənin dində qardaşındır, ya da yaradılış yoldaşındır, deyir. Peyğəmbərimizin birgə yaşayışla əlaqəli hansı tətbiqatlar var idi? Bunun haqqında danışaq. Cəmiyyətdə birgə yaşayış sadəcə fərqli inancca sahib olan insanlar arasında deyil. Yəni, sənin eyni din qardaşın da ola bilər, amma fərqli düşüncələrdə ola bilərsiniz. Və yaxud da eyni millətə, eyni cəmiyyətə, eyni dövlətə malik olub, orada da yaşayıb, amma fərqli düşüncələrə sahib olmuş ola bilərsiniz. Və bu cür fərqli düşüncələrdə sizin aranızda ixtişaşlar, problemlər yaşamaması lazımdır. Sizin dediyiniz o hicrətdən, mədəniyyə dönəmindən əvvəl, məsələn, bir hadisəni mən xatırladım siz deyərkən, Kəbə evinin yağış suları nəticəsində yıxıldığı bir zamanlarda onu bərpa edərkən Məkkədə yaşayan dörd böyük qəbilə öz arasında yəni təmir edirlər bərabər, ora qədər hər kəs mehribandılar. Amma Həcər-ül Əsvəd daşını yerinə qoyma məsələsində hər kəs, ya mənim qəbiləm qoysun, onun qəbiləsi qoysun, öz aralarında belə bir ixtişaş vardır. Bu, İslam tarixində yaşanmış bir hadisədir. Və ən son deyirlər ki, kim içəri daxil olsa, o nə desə onu eləyəcək və həqiqətən də Peyğəmbər s.ə.v. içəri daxil olur. Və o qəbilələr hamısı öz aralarında belə düşünürlər. Həqiqətən də Muhammed, ona görə ki, o vaxta qədər də Peyğəmbər s.ə.v. Muhammedül Əmin ləqəbi ilə tanınırdı. Yəni etibarlı, etibarlı Muhammed, güvənilən Muhammed. O ən doğru qərarı verəcək və Peyğəmbər s.ə.v.-in qərarı baxın görünəcə olur. Bir bezin üzərinə həmin Əcər-ül Əsvəd daşını qoyur. Hər qəbilə başçısı onun bir ucundan tutur. Tam yerinə qədər gətirirlər. O yerində artıq bərabər götürüb onu öz yerinə qoyurlar. Yəni bu düşüncə, yəni insan qəbilələr arasında təmirdə bərabər işləmələrinə baxmayaraq son addımda, son daşı yerinə qoymasında fərqli düşüncələrin yaranmış olması onlar arasında bəlkə də nifaqın yaranmasına səbəb olacaqdır. Peyğəmbər sallallahu əleyhi və səlləm bu addımı ilə, bu əməli ilə bu nifaqın qarşısını alır. Sizin dediyiniz kimi Məkkədən Mədinəyə hicrət etdiyi zaman eyni zamanda Mədinədə məsələn o zaman Evs və Həcəc qəbilələri var idi ki, müsəlman olanlar öz aralarında belə ixtişaşlar var idi. Davamlı qan davaları var idi. Peyğəmbər sallallahu əleyhi və səlləm cəmiyyətdə sabitliyin yaranması üçün onları bir-birləri ilə eyni zamanda o əvvəlki müharibələrin, qan davalarının bitdiyini elan edir. Və Məkkədən hicrət edən mühacirlə Mədinədə yaşayan ənsarı qardaş elan edir. Və sizin dediyiniz addımı, yəni cəmiyyətdə fərqlilikləri bir şəmsiyə altında birləşdirmək qərarına gəlir. Müsəlmanlarla, xristiyanlarla, yahudilərlə, bütpərəslərlə bir müqavilə imzalayır. Bu müqavilənin məqsədi, baxın, dediyim kimi, bir cəmiyyətdə, bir dövlətin ərazisində fərqli düşüncələrə sahib insanlar yaşamış olmasına baxmayaraq, onları bir bayraq altında birləşdirmək lazımdır. Bir ideologiya ətrafında birləşdirmək lazımdır. O fərqliliklərini onlar bir kənara qoymaq şərti ilə. Yəni, sabah hər hansı bir problem yaşayanda, biz problemi həll edə bilək deyə. Və biz sorudan görürük ki, məsələn, bir xristiyanla xristiyan arasında problem yaşadığı zaman, bir xristiyanla müsəlman arasında problem yaşadığı zaman, Peyğəmbər s.ə.v. onlara hər zaman nəyi soruşar müşrik olaraq? Sizi öz dininizin hökmlərinə görə hökm edək. Yəni, yenə də burada, məsələn, burada mən hakiməm, mənim qanunlarım keçərlidir. Yox, yox. Baxın, hər kəsin hörmət etdiyi, hər kəsin bildiyi, hər kəsin inandığı inancıların qanunları çərçivəsində onları hökmünü verdi. Və bu bərabərlik, bu mehribanlıqçılıq, bilirsiniz, çox gözəl bir deyim vardır. Ən pis hökm, ən pis qanun qanunsuzluqdan daha yaxşıdır.
Yani evvelceden bu müqaviləni imzaladı ve bu eminamanlıq şəraitini yarattı ki, sabah her hansı bir problem yaşadığı zaman cəmiyyətdə, yəni Mədinədə bir xaos yaranmasın. İnsanlar bu problemi necə həll edək? Bunun həlli üçün kime müraciət edək? Ya sən misən günahkar, mən miyim? Bu cəmiyyətdəki bu xaosun qarşısını almaq üçün Peygamber sallallahu əleyhi və səlləm belə bir addım attı. Və həqiqətən də biz bunun doğru olduğunu görürük. İslam tarixində nəzər saldığımızda biz eyni zamanda məsələn bunu Hüdeybiyyə müqaviləsində də görə bilirik. Məsələn, güclü bir halda Məkkənin fəthinə getdiyi bir zaman Peygamber sallallahu əleyhi və səlləm Məkkəlilərlə Hüdeybiyyə müqaviləsi imzalayır. Bu müqaviləni siz də çox gözəl bilirsiniz. Öz müsəlmanların içərisindən belə etiraz edənlər var. Ya Resulullah deyirlər, biz güclüyük, biz mühasirəyə almağa, Məkkəni tutmağa gəlmişik, fəth etməyə gəlmişik, amma siz müqavilə imzalayıb geri çəkilir. Sanki məğlub olmuş bir şəxs kimi, zəif bir tərəf kimi. Peygamber sallallahu əleyhi və səlləm yox. Yəni bir yeri, xüsusən də Məkkə kimi bir müqəddəs bir ərazini sən güclə, qüvvə ilə alarsansa, onun arxasında sabahda geri qaytarılma vəzifəsi, yəni istəyi doğmuş ola bilər. Amma Hüdeybiyyə müqaviləsini imzalamaqla bir il sonra səbr edərək müsəlmanlar daha böyük bir fəthi yerinə getirmiş oldular. Həzrət Peyğəmbərə dinlərdən hansı Allah üçün daha sevimlidir deyə sual verildi. O da qatı olmayan hənif dinidir deyə cavab verdi. Siz danışdıqca İslam tarixindəki müəyyən səhnələr zehnimə gəlir. Hətta Peyğəmbərimizdən sonraki Əndəlüs, bugünkü İspaniya və Portuqaliya ərazisini əhatə edən Əndəlüs mədəniyyətində müsəlmanların, yahudilərin, xristiyanların bir arada yaşaması və bir mədəniyyəti yaratmaları birlikdə bu tarixdə çox nadir görülən hadisələrdəndir. Eyni zamanda Bağdadı xatırlayıram ki, orada çox böyük elmi müəssisələr qurulmuşdu və orada müsəlmanlar demirdilər ki, bu Yunan alimidir, yoxsa Xristiyan alimidir və digər dinlərə mənsub alimlərdir. Hamısından istifadə edirdilər. Bizim böyük mütəfəkkirimiz Nəsrəddin Tusinin Marağada qurduğu rəsədxananı xatırladım mən ki, bu rəsədxana bir akademiyaydı. Təkcə rəsədxana deyil, müxtəlif elmlərin tədqiq olunduğu bir akademiyaydı. Və burada nəinki müsəlman, Xristiyan, Yahudi və hətta Çindən belə gətirdiyi alimlər var idi. Müsəlmanlar həmişə bu birgə yaşayışa əhəmiyyət veriblər. İslam mədəniyyəti bunun nümunələri ilə doludur və ölkəmiz Azərbaycan da burada ən önəmli modellərdən biridir. Yəni bu pafosla deyilmiş bir söz deyil, tarixə baxdıqda biz bunu görürük. Və mən istərdim çox az verilişimizin də vaxtı bitmək üzrədir. Qısa bir şəkildə Azərbaycan nümunəsinin əhəmiyyətinin həm İslam dünyası kontekstində, həm ümumilikdə dünya kontekstində Azərbaycanın tolerantlıq və bir yaşayış nümunəsinin əhəmiyyəti nədən ibarətdir? Baxın, biz bəzən illərdir bilirsiniz, universitetlərdə, auditoriyalarda bu fənləri İslam tarixi olsun, multikulturalizm, Azərbaycanın multikulturalizm olsun tədris edirik. Biz bəzən bəzi şeyləri, xüsusiyyətləri, cəhətlərimizi təriflədiyimiz zaman, ön plana çıxardığımız zaman tələbələr, ya biz özümüz də müsəlmanıq deyəmi bizə bu qədər tərifləyirsiniz? Yox, bunu bu cürünə biz də bundanıq deyə deyil, bu cür, buna görə bunu ifadə eləmirik. Həqiqətən bugün bütün dünyaya Azərbaycanda var olan birgə yaşayış, tolerantlı adət ənənəsi nümunədir. Bunu biz sizin dediyiniz örnəklərlə də görə bilirik. Eyni zamanda bugün biz bu çəkilişimizi Azərbaycanda, Bakımızda son zamanlarda inşa edilən ən gözəl ibadətgahlardan birisi olan, məscidlərdən birisi olan Heydər Məscidində həyata keçirdirik. Bu məscid bugün bütün dünyaya örnəkdir. Bəli. Yəni biz dinlər arası dialoqu demirik. Eyni dinin içərisindəki fərqli düşüncələrə, fərqli məzhəblərə mənsub olan insanların eyni safda durub namaz qılması ilə, vəhdət namazları ilə bu məscidimiz dünyaya artıq nümunədir, örnəkdir və bugün Azərbaycana gələn, dünyanın istənilən nöqtəsindən gələn hər bir müsəlman nümayəndəsi və ya hər hansı bir dinin nümayəndəsi bunu görəndə həqiqətən yaxşı mənada mat-məəttəl qalırlar. Yəni təəccüb eləyirlər. Təəccüb eləyirlər. Eyni zamanda onu da deyim ki, biz Azərbaycan həqiqətən çox zəngin bir tarixi keçmişə malikdir. Azərbaycanın yerləşdiyi coğrafi ərazi və yaşadığı dini mədəniyyətlər, dini və ya da ki qeyri-dini mədəniyyətlər onların bu millətin zəngin olmasına
səbəb olmuşdur. Yəni, belə baxanda Azərbaycanda həm zərdüşlük var olmuşdur, ateşpərəsliyi var olmuşdur, bütpərəsliyi olmuşdur, xristiyanlıq da olmuşdur və var, davam edir, yahudilik də var, davam edir, İslam dini də olmuşdur və davam edir. Və bunlar hamısı bu cəmiyyətdə bərabər hüquqa və bərabər mehribancasına yaşamışlar tarixən. Düzdür, bunu bugün dünyada pozmağa çalışanlar da var və Azərbaycanımızda da bunu zaman zaman aradakı münasibətləri soyuqluq qatmağa çalışanlar olur kənar qüvvələr. Bəli, kənar qüvvələr. Amma çox gözəl ki, bugün Azərbaycanda buna nail ola bilmirlər. Bunun da səbəbi bilirsiniz nədən ibarətdir? Bizim qonşuluğumuzda bugün müsəlmanın qonşuluğunda Yahudi də var, Xristiyan da var və heç bir inanca inanmayan insanlar da var. Biz bir-birimizin xoş günlərimizdə, xoş gecələrimizdə, bayramlarımızda onlar bizi, biz də onları təbrik edirik. Bizim qohumluq əlaqələrimiz var, bizim çox gözəl qonşuluq münasibətlərimiz var. Və bu cür münasibətlər içərisində bizim bir-birimizə fərqli baxmağımız, bizim bir-birimizə nifrətlə baxmağımız həqiqətən qeyri-mümkündür. Abbas müəllim, mövzu çox uzundur. O bir verilişə də sığmaz. Mən sizə çox təşəkkür edirəm gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Əziz tamaşaçılar, İslam sözü ərəb dilində silm sözündən törüyüb. Silm isə sülh deməkdir. Dinimiz sülh dinidir. Mən sizin hamınıza sülh, əmin-amanlıq arzulayıram. Sağ olun, Allah amanında.